Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır, saat 15 buraxılışını təqdim edirik. Xankəndidə tarixi oyun artıq başlayıb. Ətraflı az sonra təqdim edəcəyik. Canlı bağlantımız olacaq. Diqqətiniz bizdə olsun. Anonslardan başlayaq. Xankəndidəki tarixi maç başladı. Prezident İlham Əliyev oyundan öncə çıxış etdi. İşğaldan azad olunmuş ərazilərdə belə layihələrdən biri imzalanması nəzərdə tutulur. Qarabağda 5 kiçik su elektrik stansiyası bərpa ediləcək. Sputnik Armeniya radiosunun fəaliyyəti dayandırıldı. Media orqanı niyə cərimələndi? İndi isə təfərrüatı ilə. Xankəndi şəhərində Ağdamın, Qarabağ və Bakının MOİK komandaları arasında keçiriləcək oyun artıq başlayıb. Azərbaycan Kubokunun 8-də 1 final mərhələsinin oyunundan əvvəl Prezident İlham Əliyev çıxış edib. Bu futbol maçının Xankəndidə keçirilməsinin çox böyük mənası var. Xankəndi qədim Azərbaycan diyarıdır. Qarabağ xanı tərəfindən bu kəndin təməli qoyulmuşdur və ondan sonra Azərbaycan Respublikası vəsaiti hesabına Azərbaycan memarları, inşaatçıları tərəfindən böyük şəhər yaradılmışdır. Əfsuslar olsun ki, 30 il ərzində bu şəhərdə separatçılar yuva salmışdılar. Bu şəhər separatizmin rəmzinə çevrilmişdir. 30 il ərzində torpaqlarımızı işğal altında saxlayan Ermənistan hesab edirdi ki, bunu əbədi edə biləcək. Biz, şanlı Azərbaycan ordusu, onlara və bütün dünyaya sübut elədik ki, bu bizim tarixi əzəli torpağımızdır. Bu torpaqların sahibləri bizik, Azərbaycan xalqıdır. Biz buraya qayıtmalıydıq və qayıtmışıq. Üç ay bundan əvvəl Xankəndi işğaldan azad edildi. Bir günlük antiterror əməliyyatı nəticəsində Azərbaycan öz dövlət suverenliyini tam təmin etmişdir. Bütün Qarabağ bölgəsində bugün Azərbaycan bayrağı dalğalanır. Bu, böyük tarixi hadisədir və bu tarix bizim qəlbimizdə əbədi yaşayacaq. Azərbaycan xalqı, dünya azərbaycanlıları bu zəfər ilə bundan sonra əbədi fəxr edəcəklər. Biz bu torpaqların sahibləri qrup yaradırıq, o cümlədən Xankəndi şəhərində, Xocalıda, digər işğaldan azad edilmiş ərazilərdə geniş qurucuq abadlı işləri aparılır. Bu stadion cəmi 2 ay ərzində demək olar ki, yenidən inşa edilmişdir, əsaslı təmir edilmişdir. Separatizm simvolikasını əks etdirən bütün yazılar artıq tarixin zibilxanasına atıldı. Xankəndi stadionunda artıq görüş başlayıb, maçın qalibi 4-də 1 finalda sabahla üz-üzə gələcək. Oyunu yüzlərlə tamaşaçı stadiondan canlı izləyir. Tarixi hadisə ilə bağlı ən son məlumatları hazırda Xankəndidə olan əməkdaşımız Ruslan Rüstəmovdan alacaq. Salam Ruslan, buyur, eşidirik səni. Hər vaxtınız xeyir olsun, Əsmər. Bəli, hazırda biz Xankəndi şəhər stadionundayıq və tarixi oyun artıq başlayıb. Bir qədər sonra görüşdə ikinci hissə start götürəcək. Qarabağ-MOİK görüşündə ilk hissədən sonra hesab hələ ki açılmayıb, qolsuz bərabərlik davam edir. Qarabağın müəyyən üstünlüyü var. Köhlən atlar rəqib qapısı yaxınlığında bir neçə təhlükəli vəziyyətlər yaradıblar. Sadəcə MOİK futbolçularının sayıqlığı nəticəsində hələ ki Ağdam təmsilçisi Qarabağ fərqlənə bilməyib. Ümumiyyətlə, əgər biz bu görüşdən danışırıqsa, əlbəttə bu qarşılaşmanın tarixi əhəmiyyəti çox böyükdür. Çünki uzun illərdən sonra böyük futbol bayramı işğaldan azad olunan ərazilərimizə qayıtdı. Xankəndi şəhər stadionunda
Çox qısa müddət davam edən təmir, bərpa, quruculuq işlərindən sonra Xankəndi şəhər stadionu artıq istifadəyə verildi və bugün çox gözəl, möhtəşəm futbol bayramı yaşanır. Əvvəlki reportajlarımızda da biz bu barədə danışmışdıq. Həm futbol ictimaiyyətinin tanınmış nümayəndələri, eləcə də idman ictimaiyyətinin tanınmış nümayəndələri, məşhur idmançılarımız, eləcə də digər tanınmış simalar, qazilərimiz, bu torpaqların işğaldan azad olunması uğrunda vuruşan qazilərimiz də bugün bu arenada bu əlamətdar qarşılaşmanı izləyirlər, Qarabağ Moik görüşünü izləyirlər. Həqiqətən çox gözəl abu hava var. Biz əvvəlki reportajlarımızda da bu barədə sizə görüntülər təqdim etmişdik, əziz tamaşaçılar. Və əsl futbol bayramı yaşanır bugün Xankəndidə. Çox sevinirik, çox şadıq ki, Xankəndi şəhərindəyik. Bu tarixi oyunda Qarabağın, Qarabağ kollektivinin, Qarabağ adını daşıyan kollektivin və Mərkəzi Ordu İdman Klubunun, məhz ordumuzun kollektivinin görüşündəyik. Və artıq komandalar meydana qayıdırlar. Bir neçə saniyədən sonra ikinci hissə start götürəcək. Yenə də hər iki kollektivə uğurlar arzulayırıq. Oyunun nəticəsi barədə isə Bakuniusun irəlidə olan buraxılışlarında məlumat veriləcək. Təşəkkür edirik Ruslan ətraflı məlumat üçün. Hörmətli tamaşaçılarımız, əməkdaşımızın da qeyd etdiyi kimi, hələ ki hesabı açılmayıb, oyunun ikinci hissəsinin nəticələrini qarşıdakı buraxılışlarımıza sizə təqdim edəcəyik. Bir daha xatırladaq ki, bizimlə canlı bağlantıda əməkdaşımız Ruslan Rüstəmov idi. O bizə Xankəndi stadionundan Qarabağ və Moik komandalarının qarşılaşması barədə bizə son məlumatları çatdırdı. Buraxılışımız davam edir. 30 ilə yaxın işğaldan sonra Azərbaycan həm ərazi bütövlüyünü, həm də suverenliyini bərpa etdi. Bu isə təbii ki, Prezident İlham Əliyevin sarsılmaz qətiyyəti və beynəlxalq müstəvidə əldə etdiyi uğurlar dayanır. Çünki istər vətən müharibəsi, istərsə də antiterror tədbirləri zaman ölkəmizə kifayət qədər təzyiqlər edildi. Əbəs deyil ki, hələ sağlığında ümummilli lider Heydər Əliyev məhz İlham Əliyevin gələcəyinə böyük ümidlər bəslədiyini bildirmişdi. Heç kəsə sir deyil ki, Azərbaycanın istər vətən müharibəsindəki tarixi qələbəsi, istər antiterror tədbirlərində qazandığı uğurun təməlində Prezident İlham Əliyevin sarsılmaz qətiyyəti sayəsində beynəlxalq müstəvidə əldə etdiyi uğurlar dayanır. Əbəs deyil ki, Ulu Öndər Heydər Əliyev İlham Əliyevdən danışarkən ona özüm qədər inanıram və gələcəyinə böyük ümidlər bəsləyirəm demişdi. Dövlət başçımız beynəlxalq hüquqa əsaslanaraq Azərbaycanın hər qarış torpağında konstitusiya quruluşunu bərpa etməklə, həm də beynəlxalq hüququn aliliyini təmin edib. Şübhəsiz ki, onun apardığı xarici siyasətin özəyi Azərbaycanın milli maraqlarına söykənir. Azərbaycan Respublikası istər ərazisinin ölçüsünə, istər əhalisinin sayına görə dünyada xüsusi qabaqcıl mövqeləri bölüşməsə də, hətta bu potensial baxımdan müəyyən mənada çoxlarından geri qalsa da, bugün dünyanın qlobal mənada hərbi siyasi güc mərkəzlərindən biri hesab olunur. Nəyin hesabına? Heç şübhəsiz ki, liderinin, Cənab İlham Əliyevin vizyonu sayəsində. Biz, möhtərəm Cənab Prezidentin 20 illik fəaliyyətini təhlil etsək, Azərbaycanın siyasi və iqtisadi müstəqilliyinin tam şəkildə möhkəmlənməsini, Azərbaycanın müstəqil gücə çevrilməsini, hərbi siyasi gücə çevrilməsini, Azərbaycanda müstəqil düşüncə tərzinin, Azərbaycana, dövlətə, dövlətçiliyə bağlı nəsillərin yetişməsinin, xalq iqtidar birliyinin, güclü ordu quruculuğunun necə çətin bir mərhələlər keçdiyinin şahidi olaraq. Xüsusən Azərbaycanın xarici siyasəti Cənab İlham Əliyev dövründə özünün qızıl mərhələsinə qədəm qoyub. Atdığı hər addım, verdiyi hər qərarda Azərbaycançılıq məfkurəsindən çıxış edən Prezident İlham Əliyev, təəssüflər olsun ki, buna görə Avropanın selektiv münasibəti ilə üzləşir. Bugün bütün dünya çox yaxşı bilir ki, uzun illərdən sonra Cənubi Qafqaza siyasi sabitliyi gətirən, xalqların yenidən sülh şəraitində bir arada yaşamaları üçün şərtlər formalaşdıran məhz Prezident İlham Əliyevdir. Təbii ki, onun bəşəri dəyərlərdən çıxış edərək sülhə xidmət etməsi, münaqişələrdən bəslənən böyük imperialist mərkəzləri narahat etməyə bilməz. Elə bu səbəbdən də vətən müharibəsindən keçən 3 il ərzində hər zaman sülhpərvər mövqe nümayiş etdirən prezidentin Nobel sülh mükafatına namizədliyinin dəstəklənməməsinin başqa açıqlaması ola bilməz. Qərbdə təsis olunan beynəlxalq sülh mükafatları da sadəcə
Qərbin özünün sülh kimi qiymətləndirdiyi hadisələrlə bağlı təqdim olunur. Amma gerçək sülh gətirənlərə, sözün əsl mənasında ədaləti bərpa edənlərə belə mükafatlar təqdim edilmir. Bizim üçün, Azərbaycan üçün və regionumuz üçün Qərbin bu selektiv mövqeyi əhəmiyyətli deyil. Qərbin mükafatını kimə verib vermədiyi maraqlı deyil. Azərbaycan xalqı və region xalqları üçün əhəmiyyətli olan məsələ odur ki, hər kəs dərk edir ki, məsələn, Cənub Qafqazda sülh üçün perspektivləri və şərtləri Azərbaycan prezidenti yaradıbdır. Öz müzəffər ordusundan haqq üçün savaşıbdır, ədalət üçün savaşıbdır, sülh üçün savaşıbdır. Dövlət başçısının COP29-un Azərbaycanda keçirilməsi ilə bağlı dekabrın 15-də keçirilən müşavirədə də ifadə etdiyi kimi, artıq qlobal miqyasda dövlət hətta Ermənistanın özü belə Azərbaycanın yaratdığı reallıqlarla qələbəsi ilə barışmaqdadır. Bütün bunlar isə bir daha onu deməyə əsas verir ki, Prezident İlham Əliyev Azərbaycanın həm bugünkü, həm də gələcək inkişafının təminatçısıdır. Qarşıdan gələn 2024-cü ildə bizi növbədən kənar prezident seçkiləri gözləyir. Heç kəs şübhə etmir ki, İlham Əliyevin Azərbaycan dövləti və xalqı qarşısında xidmətlərinə ən layiqli cavabı tarix özü verəcək. Bakıda Azərbaycan-Türkiyə İnvestisiya Forumu işə başlayıb. Ümumilli lider Heydər Əliyevin və Türkiyə Cümhuriyyətinin yaranmasının 100 illik yubileylərinə həsr olunmuş tədbirin təşkilatçıları, İxracın və İnvestisiyaların Təşviqi Agentliyi ilə Türkiyə və Azərbaycan İş Adamları və Sənayeçiləri İctimai Birliyidir. Tədbirdə İqtisadiyyat Naziri Mikayel Cabbarov çıxış edib. Nazir Qarabağda aparılan bərpa quruculuq işlərində Türk şirkətlərinin fəal iştirak etdiyini açıqlayıb. Sevindirici haldır ki, bu bərpa işlərində Türk şirkətləri çox fəal iştirak edir. İndiyənə qədər Türk şirkətləri ilə bağlanılmış müqavilələrin həcmi 3,4 milyard dollardan çoxdur dəyər olaraq və özünüz müqayisə edə bilərsiniz ki, hansı dərəcədə biz bu bərpa işlərində Türk şirkətlərinin bilik bacarıqlarına önəm veririk. Və digər tərəfdən və ilk növbədə bu Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin müharibə bitən kimi və bərpa işləri bitən kimi verdiyi bəyanatın yanı Azərbaycanın yanında olan dost dövlətləri, qardaş dövlət Türkiyəni təmsil edən şirkətlərin həmin işğaldan azad edilmiş ərazilərimizin bərpasında da fəal rolunu görmək istəyibdir və bugün biz bunun şahidi. Ölkəmizdə investorlar üçün dövlət özəl tərəfdaşlığı çərçivəsində dövlət şirkəti olaraq Azərbaycan İnvestisiya Şirkətinin tərəfdaş olduğu layihələrdə iştirak etmək imkanları yaradılıbdır. Türkiyədən olan həmkarlarımız üçün çox geniş olaraq bu təxminən sizin varlıq fonduna bənzər bir strukturdur və çox xoşdur ki, həm ölkə ərazisində nümunə kimi qeyd etdiyim farmasevtika zavodu da bunun bir nümunəsidir. Həm sərmayəçi qismində iştirak edir Azərbaycan İnvestisiya Şirkəti. Eyni zamanda da gələn həftə belə layihələrdən, işğaldan azad olunmuş ərazilərdə belə layihələrdən birinin imzalanması nəzərdə tutulur və bu layihə çərçivəsində qardaş ölkədən olan həmkarlarla işğaldan azad olunmuş ərazilərimizdə 5 kiçik su elektrik stansiyasının bərpası layihəsi həyata keçiriləcəkdir və bu klassik artıq özəl sərmayədir və dövlət özəl tərəfdaşlığının bir nümunəsidir. Baku News-a baxırsınız. Ermənistanda Sputnik Armeniya radiosunun fəaliyyəti dayandırılıb. Yayılan məlumata görə radio 30 gün müddətində işləməyəcək. Bundan başqa media orqanı 1200 Amerika Birləşmiş Ştatları dolları cərimə də ödəməlidir. Ermənistanda Sputnik Armeniya radiosunun fəaliyyəti bir ay müddətinə dayandırılıb. Radionun retransliatoru olan Tosba radio stansiyasının lisenziyası 30 gün müddətinə televiziya və radio komissiyası tərəfindən ləğv olunub. Komissiya digər qərarında Sputnik Armeniya radiosunu 500 min dram, təxminən 1200 ABŞ dolları məbləğində cərmələyib. Yayımın dayandırılması Tigran Kayosayanla Cümə proqramında müəllifin ölkənin və xalqın şərəf və ləyaqətini alçaldan ironik bəyanatlar verməsi ilə izah olunur. İkinci cərmə qərarına səbəb isə keçmiş deputat Arman Abovyanın müəllif proqramında təsdiqlənməmiş və etibarsız mənbələrə əsaslanan çaxnaşma yaradan ifadələr olub.
Və sonda, indi pullarını banklarda saxlamağa üstünlük verənlərin sayı çoxalsa da, hələ də vətəndaşlar arasında inamsızlıq hökm sürməkdədir. Belə ki, rəsmi məlumatlara əsasən Azərbaycanda banklardan kənarda qalan nağd pulun həcmi artmaqdadır. Ekspertlər bunun əsas səbəblərindən danışıblar. İzləyək. Pul olsa evdə saxlamaq lazımdır. Pulu məncə bankda qoymaq lazımdır. Bank bizə sərfəlidir. Evdə pul saxlamaq olar. Əlbəttə ki, bank hamısından yaxşıdır. Əlavə gəlir olur da. Məntiqli olan bankda saxlamaqdır, amma yəni, o qədər küllü miqdarda pulum olmadığına görə evdə saxlamaq da kifayətdir mənim üçün. Sakinlər vəsaitlərini bankda saxlamağa üstünlük versələr də, rəsmi məlumatlar başqa məqamları üzə çıxarır. Azərbaycanda banklardan kənarda qalan nağd pulun həcmi artmaqdadır. Mərkəzi Bankın statistik göstəricilərinə əsasən, 2023-cü ilin birinci yarısı ilə müqayisədə yanvar-oktyabr aylarında banklardan kənardakı nağd pulun həcmi 406 milyon manat artıb. Yanvar-iyun aylarında banklardan kənarda 14 milyard 535 milyon manat vəsait olsa da, 4 aydan sonra bu rəqəm 14 milyard 941 milyon manat təşkil edib. Son bir ildə isə dövriyyədə olan vəsaitlər 2 milyard 400 min manat artıb. Bəzən bu vəsaitlərə yastıq altında saxlanılan pullar da deyirlər. Bəs ümumiyyətlə, banklardan kənarda qalan vəsaitlərin artmasının səbəbi nədir? İlk öncə qeyd etmək lazımdır ki, banklardan kənar vəsaitin hamısının bir mənalı olaraq pul qablarında, ciblərdə və yaxud da ki, yastıq altında qalması demək deyildir hələ. Bu, nəqdsiz və yaxud da rəsmi dövriyyədən kənar şəkildə işlək məbləğlər də ola bilər. Yəni, real formada iqtisadiyyatda bir dövriyyədə olan vəsaitlər də burada az deyildir. Eyni zamanda da mikro sahibkarlığa olan güzəştlərin ləğv olunması məhz mikro sahibkarlığı istiqamətində insanların fərdi iqtisadi fəaliyyətinin də dövriyyədən kənar formada, ümumiyyətlə, yəni qeydiyyatdan kənar formada bu pul kütlələri vasitəsilə həyata keçirilməsinə imkan verir. Yəni, güzəştin olması bilavasitə bu məbləğin artmasına gətirib çıxardır. Digər bir məsələ isə bilavasitə bir neçə bankın bağlanması bank sektoruna inama təbii ki, öz mənfi təsirini göstərmişdir. İqtisadçı hesab edir ki, bu amillərin aradan qaldırılması söz gedən sahədə irəliləyişin əldə olunmasına imkan verə bilər. Xalid Kərimli isə deyir ki, banklardan kənar vəsaitlərə həm mərkəz bankda olan, həm də əhalidə olan pullar aiddir. Söhbət bundan gedir. Vətəndaşın əlində olan puldan bir də Mərkəzi Bankın ehtiyatlarından söhbət gedir. Bunun həcmi artır, iki səbəbdən artır. Birincisi, Mərkəzi Bank özü pul kredit siyasətini sərtləşdirmə yönündə addımlar atırdı son dövrlər ki, inflyasiyanın səviyyəsi aşağı düşsün. İkinci səbəb də ondan ibarətdir ki, təbii ki, büdcə artdıqca, maaşlar artdıqca, inflyasiya olduqca vətəndaşın əlində nominal olaraq daha çox pul olur. Yəni, burada məsələ, bilirsiniz ki, əgər qiymət səviyyəsi artırsa, vətəndaşın maaşı artırsa, dövlət büdcəsi sosial xərcləmələr, əmək xərclərini artırırsa, təbii ki, vətəndaşın əlində də əvvəlki illərə görə daha çox pul olmalıdır. İqtisadçı nağdsız ödənişlərin artmasını əsas gətirərək, bunun bankların iqtisadiyyatında rolunun yüksəlməsinin göstəricisi olduğunu bildirib. Dəyərli izləyicilərimiz, bu saata çatdıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafına Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz və sosial şəbəkə hesablarımız daim xidmətinizdədir. Saat 17-də təkrar görüşəcəyik. Hələlik.